Qarabağın xilası. Talıbzadə Səxavət Zeynişoğluna iltifat olunur. Silaha sarılıb son nəfəsədək düşmənin önündə məğrur igidlər. Siz Qarabağ elinə dayaq oldunuz, qəhrəman oldunuz, igid oldunuz. Qəhrəman Səxavət, qorxmaz bir oğul, yağlar elini talan eylədiz. Qəhrəman Səxavət, cəsur Səxavət. Doğma Qarabağın elin yolunda keçdiz od alovdan, qorxu bilmədiz. Cəsur tək döyüşdüz el Qarabağda, yağı düşmənləri qovduz elindən. Keçdiz od alovdan, getdiz irəli. Su qovuşan Xocavənd döyüşlərində düşməni susturduz öz silahı ilə. Gedir düşmən üstə qorxu bilməyir. Qəhrəman Səxavət, cəsur Səxavət. Siz döyüş yolunda olduz mübariz, Qarabağ elini əziz bildiniz. Uğrunda candan keçən qəhrəman, Qarabağ yurdunun mərd oğlu kimi. Vuruşur düşmənlə, qorxu bilməyir. Keçir od alovdan, keçir qəhrəman. Yolu Xocavənddən, Ağdərədən keçir. Gedir Qarabağda qızğın döyüşlər. Düşməni susturdun öz silahınla, döyüşür igid tək, o qəhrəman tək. Bu yurda, bu elə dayaq Səxavət. Vətən məhəbbəti qanda, candadır. Böyük ölümsüzlük yolu keçdiniz. Xocavənd, Ağdərə döyüşlərində şəhidlik zirvəsinə ucaldınız siz.